Vətən müharibəsi qazisi Xetiqi mayoru Polad Rızayev. Həyatımda gördüyüm ən iradəli insanlardan biridir. Müharibənin ən qızğın vaxtlarında iki ayağı da minaya düşür. Amma sonra Polad Rızayev nəinki ayağı qalxmaq, protez ayaqla hal-hazırda dağlara dırmanır. Alpinistdir. Azərbaycanın yüksək zirvələrinə çıxandan sonra bu yaxınlarda Avropanın ən hündür zirvəsi Elbrus dağına çıxdı. Azərbaycan Alpinizm Federasiyasının fəxri üzvüdür. İndi bura Elbrus zirvəsindəki şəklini də qoyacam. Federasiyanın baş katibi İsrafil Aşurlu ilə bir yerdə onun bələdçiliyi ilə 5642 metr hündürlüyündəki Elbrus zirvəsindədilər. Fevral ayında Qusarda donmuş şəlalələrdə buza dırmanma yarışı keçirilirdi. Orada gəlmişdi və orada da buza dırmandı. Bir insan istəyəndə nələr eləyə bilirsə, canlı qanlı nümunəsi burada qabağımızdadır. Ona görə mən əlavə bir şərh eləmək istəmirəm.